Xoş gördük dəyərli müştərilərimiz. Sözün əsl mənasında sizə bir ev çəkib təqdim eləyəcəm. Köhnə qiymətdən sizə çəkib təqdim eləyəcəm. 3 otaqlı, kupçalı, əşyalı. Yalnız çıxası əşya soyuducudur. Gözəl belə gölə panoraması. 7 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Sənəd kupçalı, alıb 450-yə də rahatlıqla, çox rahatlıqla kirəyə verə bilərsiniz. Zal studiya tipli bir mənzildir. Zaldan bura mənzilimizin yataq otağıdır, kondisioneri var. Ondan sonra 2 ədəd kondisioneri var, yataq dəstidir. A-dan Z-yə qalır, bir dənə çıxası əşya, dediyim kimi soyuducudur. İsti sistemi kombidir. Sənəd kupçadır, lifti var, qazı var, suyu var, işığı var. Və mənzilimizin giriş hissəsidir. Girişdə belə mənzilimizin uşaq otağı, Allah Taala hər bir evi uşaqlı qaralı eləsin. Burada paltar yanı və burada hamam otağı. Bu mənzildə deyiləsi sözümüz çoxdur. Keçək mənzilimizin qonaq otağında hamısını sizə bir-bir deyim. Əşyalar təzə əşyalardır. Qoxuna mebeli, bahalı mebeldir. Burada da ayrıca bir kondisioneri var. Plazma televizoru var. 450-yə alıb rahatlıqla kirəyə də verə bilərsiniz. Sənəd də kupçadır, 7 nömrəli məktəbin yanıdır. Ondan sonra liftdir, qazdır, sudur, işıqdır. 24 saat bu binanın mühafizəsidir. Bina da əsas yeni bir binadır. 80 min manata vallahi billahi bu mənzilin alternativi olmayan bir mənzillərdir və satılası bir-iki günə ən tez satılası mənzillərdən biri budur. Günün istənilən vaxtı baxmaq olar. Yalnız bir saat öncə xəbər eləyin, gələk mənzili göstərək. Cüzi təbii ki, endirim yeri nəzərdə tutulub. Bugünlük bu qədər. Sağ olun, var olun.